Abşeron City'dən növbəti bir mənzilimiz çıxdı satışa. Hər vaxtınız xeyir olsun. Mətbəxindən çəkilişə başladıq. Mətbəx mebeli qurulu şəkildədir. Döşəməsi isti döşəmədir. Mətbəxin qarşısında eyvandır. Eyvanda kombi aparatı yerləşir. Mənzildə istilik sistemi kombidir. 16 mərtəbəli yaşayışlı binadır. Mənzilimiz 5-ci mərtəbədə yerləşir. Bura mənzilimizin qonaq otağıdır. Ümumi sahə 70 kvadratdır. Qonaq otağının çəkim əks tərəfini sizlərə təqdim edeyim. Gir yaşa bir mənzildir. Bura mənzilimizin dəhliz hissəsidir. Girişdə sol tərəfdə dolab yığmaq üçün əlverişli bir sahə var. Döşəməmiz isti döşəmədir. Bura bir yataq otağımızdır, uşaqlar üçün nəzərdə tutulur. Bura bizim sanitar qovşağımızdır, tam təchizatlıdır. Duş kabineti üçün yer nəzərdə alınmışdır. Asma tavandır, isti döşəmədir, aksesuarlar qurulu şəkildədir. Burası bizim yataq otağımız. Yel çəkən bir mənzildir. 2 otaqdan 3 otağı təmir edilib. Təmirdən sonra yaşayış olmayıb. Ətraflı mənzil haqqında məlumat almaq üçün bizimlə əlaqə saxlayın. Kanalımıza abunə olmağı unutmayın. Videonu bəyər, rəylərinizi yazın. Satışda mənzil mülkünüz varsa bizlərə müraciət edin. Satışdan qısa bir müddətdə yardımçı olaq. Bu günlük bu qədər. Sağ olun. Yeni çəkilişlərdə görüşənə qədər.